Salam dostlar, hər kəsi xoş gördük. Bugün yenə PUBG Mobile videosu ilə qarşınızdayam. Bugün Zamir qardaşla versiya atacağıq. Zamir emulator oyuncusu deyil, adi bildiyiniz mobil oyuncusudur. Və belə bir danışığımız olub ki, əgər bu oyunu mən uduzsam belə, bu videonu YouTube-da paylaşacağım. Zamir, xoş gəldin. Salam əleyküm, xoş gördük, gözəl qardaş. Özvə əminsən də, yəni bugün bu oyunu aparacaqsan, yəni əminsən özünə. İnşallah aparmaq da olar, aparmamaq da olar, oyun göstərəcək. İnşallah sizə bir dənə gözəl bir video çəkib qoya biləcək. İnşallah. Nəyəsə keçək videomuza, görək kim güclü, kim zəifdir. Bak, oyun başladı. Çox güman ki, Zamirin səsi gəlməyəcək. Yəqin ki, baqa düşüb. Baxaq görək oyunumuzun axırı nə olur. Team match. Let's go. Gəl Zamir, gəl. Haradasan, gəl. Uşaq, yeri gəlmişdən sniperini oynamırıq, Win94 ilə oynayırıq. Çünki məndə sniper modu hələ açılmayıb. Valla... Ölmək istəmir bu, ayda, ölmək istəmir. Canım yox idi, canım getdi, ev yox. Təbii ki, bu fora idi, far verirdim ona. Görək axırı nə olur. Bir 5-10 xalq bıraxacam qabağa. Fırlanır ya. Kazbekə şeyvasın zırlanın. Zırlanın başına fırlanın. Əhli hal olun bugün. Canım yox idi, get də. Ancaq fırlanmağı bilir Zamir, ancaq fırlanmağı. Hələ ki hesab 1-1-dir. Amma elə ki təzyiq görsədir, görək bu təzyiqin axırı nə olacaq. Gəl. Bir dən yedi, bu iki. Canımızı cəldəyik. Gəl. Hara getdin? Anama deyil. Hər kəs hesab 2-2-dir. Qızğın oyun gedir. Hara fırlanırsa. Buna baxı. Buna baxı, ayda, içki, yox, mobil oyuncu olsa da yaxşı oynayır. Cover me. Gəl. Buna bax, bura gəl. Baba. Reloading. Axtaracaqsan. Hələ çox axtaracaqsan məni. 300 və nəhayət hesab bərabərləşdi. Son 6 dəqiqə 50 saniyə. Biraz bizlikdə də gedək 3-cü səviyyə branjeti götürək. Yəni ucuzma olmaz. Mübarəksən. Get, gələn dəfə gələrsən. Burada AVM də var yerdə. Ayda yenə başdan vurdu. Hesab 4-4. Qızğın oyun gedir. Bir dən yedi. Başa düşmədi. Bu necə olur başdan vurur ancaq?
Ama vurun vurun. Burada. Burada. Bu sefer düşmedi. Bu niye vurmuyor onunla? Ahırcı hesap oldu 5-5. Son 5 dakika. Aha hara kaçırsan hara. Ayda 6-5 6-5 eyb yok. Eyb yok 6-5. Bu yaman dirəşir. Bu zamir yaman dirəşir. Nəfis vurdu. Reloading. Tez ola. Ayda. Ay vur. Vur da. Aa bu necə olur? Hansı başdan vurur. 7-5. Aa bu oyunu cızmaq olmaz. Bu oyunu cızmaq olmaz. No mercy. 6-7. Yox, bu oyunu cızmaq olmaz. Qəti şəkildə bu oyunu cızmaq olmaz. Son 4 dəqiqəm qalıb. Kaskımızı götürək burdan. Reloading. Hara qaçsa, hara qaçsa, ona bax. Ya hesab oldu 7 7. Bu oyunu qəti şəkildə ucumaq olmaz, qəti şəkildə. Aldı 8-7. 3 oyun dalbadal götürdüm, 3 oyun dalbadal. Son 3 dəqiqə. Son 3 dəqiqə. Oyun dondu. Get 9-7. Yaxşı gəlmişdin zaman ama sonunu körladın. Yaxşı gəlmişdin. Bir dən yedi. Bir dən yedi. Bir dən yedi. Bir dən də. Ayda, ayda yenə vurdu, yenə vurdu. Eyb yox. 9-8. 9-8. 1-dən 7. 2-dən 7. Qəşəng, qəşəng. Bu vuruşu gözləyirdim, bu vuruşu gözləyirdim. Gəldim. Sən zona var. 1-dən 7. Valla canım yoxdur, canım yoxdur, canım yoxdur. 19. Hara getdin, hara getdin, hara getdin. Gəl. Ayda, bu necə oldu vurdu məni? 10-10. Hesab oldu 10-10. Gəl, gəl, gəl. Reloading. Ayda, 10-11. 10-11. 10-11 cızmaq olmaz. Dalbadal 2-dən 3-dən ult deyə oyun.
Mobil oyuncu menudur. Mobil oyuncu menudur. Mobil oyuncu menudur. Mobil oyuncu menudur. 11 son 26 saniye. Test test test. Son 26 saniye. Axırıncı oyunu götürməliyəm. Çoxumuzu bərabərləşdirmək üçün. Budur. Ayda, ayda. 11-13 vura bilmədim axırda axıra. Dostlar, bu qədər. Bugün demişdim ki, mən yəni, bu oyunu uduzsam belə, bu oyunu paylaşacağım. Oyunu da uduzdum, amma Zamir də çoxlanan oyuncusudur. Çoxdur, yəqin ki, bir ildən çoxdur oynayır. Kimlər ki, VS oynamaq istəyirsə, buyurub, gəlib mənimlə VS atıb video çəkə bilər. Bu qədər dostlar. Bu arada kanala abunə deyilsinizsə, kanala abunə olmağı və like etməyi unutmayın. Sağ olun dostlar.